Sözler danışırsa, demeli bu gəlin ya bu qaynananın xalası və yaxud da dayısı və yaxud da əmsi qızıdır və yaxud da ki onlar ümumiyyətlə bir evdə yaşamırlar, bir-birlərinin çox aralıda yaşayırlar. Ha, yaxud da ki elə həyatda hər şey ola bilər. Heç biz 100 il bundan əvvəl aklımıza gətirə bilərdik ki, mən oturum Bakıda Skype-la ta Amerika ilə danışım. Yox, axşamınız xeyir olsun. Belə yaxşıdır, efirdədir. Hər zaman olduğu kimi sadiq tamaşaçılarımızı salamlayıram. Təşəkkürlərimi bildirirəm ki, bizlə bərabərsiz ekran qarşısında yerləşən bütün tamaşaçılarımızı salamlayıram. Bəzi tamaşaçılarımız Sultan qrupu yenidən bizlə bərabərdir. Çox təşəkkürlər ki, bizlənsiz yenə də. Və mən təbii ki, qrup üzvlərini bir-birsə təqdim etmək istəyirəm. Alqışlarınızla sintezatorda Vüsal, qarmonda Zakir, Navarada Zehra, zərb alətlərində Oktay, piyanoda Ramin və klarnetdə Serdar. Beləliklə, əziz dostlarımız, İnstagramda paylaşdığı şeirlərə görə Elzadan heç də geri qalmayan, Vandamın şpagatının lisensiyasını ilk olaraq o alan, həm aktor, həm rejissor, həm şair, həm idmançı, beləliklə tamaşaçılar, dördü birində Kənan Əmən bizimlədir. Gələndə elə ilk növbədə ağlımıza həmin o ifaçı gəlir. Bu ifa uğrunda saçlarını ağardan, toylarda ifasının o qədər mükəmməl olduğunu bilən insanlar da bilirlər ki, elə bu işdə də hər zaman üz ağardan və eyni zamanda hər toyda 50 atmosfer hava üfürən Hüseyn Məhəmmədoğlu gəlir. Üçüncü qonağımızı düşünürsünüz də, öz ürəyinizdə fərz edirsiniz də kim ola bilər, yox? Bəlkə təqdim eləyim? Məncə də, çünki belə yaxşıdır, hə? Əlam! Oy! İndi burada show biznesdə elə bir adamdır ki, 3 gün burada, 5 gün orada, 3-də alacağı yox, 5-də verəcəyi yox. Sazlı sözlü, ceyran gözlü, oxuduğu mahnılarla show biznesə bir sillə vurmağı bacaran, amma hələ də Ər silləsi görməyən Aşıq Telli gəlir. Telli, nə
paltarın var senin. Necə gözəlsən. Bəs ona görə belə giymişəm. Deyirəm əzizim 50 gəlsin, suları 50 gəlsin. Gedin Kamiləyə deyim, belə yaxşıya 50 gəlsin. Gəlsin, özü əli boş gəlməsin, sazlı sözlü gəlsin. Gəldinsə, valla söhbətlərin biri-birindən bağməzə maraqlıdır. Amma birinci ifa. Baş üstə. Əhvalımızı qaldırdı, samaşaçılarımız burada rəqs edirdilər və əgər belə sürə gələnlərə ilk sualı Telli xanıma verək, yox? Verək Telli xanıma sualımızı. Telli xanım, ağ atlı oğlan, barlı baratlı oğlan gəldi çıxdı, yoxsa saçı Suray xanım, donu Daray xanım, hər ədə özünə dostu axtarır? Yox, ağ atlı yox denən ağ cipli. Yox, gəlib çıxmayıb. Yaxşı, Telli xanım, deyirsiniz, gəlib çıxmayıb bu qədər qəti şəkildə. Bəlkə bir maraqlanın dostdan, tanışdan, qonşudan, qohumdan. Bəlkə bu ağatlı oğlan tıxacda qalıb. Bəlkə bunun ağatını uğrayıblar. Bəlkə ağatının əvəzində qara atla gəlir. Dedim ki, mən onu soruşmuşam. Hə, bəs nə dedilər sizə?
Mənə tıxacda qalan at lazım deyil. Ola bilər bəlkə, bəlkə onu qayız at saxlayıb. Dedim, əgər səni qayız saxlasa, denən ki, qayı deyər sənət ara, qoy cibində qalsın para. Aşıq xara, motor xara, get sazını çalmaq üçün. Sıra sənə yol verəcək. Bilirik ki, hər bir alətin öz ustası və öz ustadı var. Bəs usta necə? Sən özün bu klanerti açıb, yığıb, toplaya bilirsən, yoxsa yox? Çox sağ olun sualınıza görə. Usta... Və yaxud hansısa düyməsi xarab olanda. Neyinirsən o vəziyyətdən, çıxış yolunu necə özündən düymə götürəm gedəndə. Amma ki, sualınıza cavab verməmişdən qabaq, qoy mən deyim. Biz musiqiçiyik və yaxşı musiqiçilər sırasında gedirik. Burada da əyləşən bax, klarnet ifaçısı Sərdar. Sərdar. Sərdar çox gözəl klarnet ifaçılarından biridir. Yəni ki, bu aləmdə tanınmasa da, amma mən buradan ATV kanalına təşəkkürümü bildirirəm ki, siz artıq belə musiqiçiləri dəvət edirsiniz və onları tanındırırsınız. Onun yanında əyləşən bizim dostumuz Zakir dostumuz, çox gözəl qarmon ifaçılardır. Yəni, yaxşı musiqiçiləri dəvət eləmişsiniz, artıq bu bizim üçün bir müsbət nəticələrdən biridir. Artıq başa düşürsünüz ki, kim yaxşıdır, kim pis. Hə, ağı qaradan seçməyi bacarıq. Hətta bu barədə Hüseyn səhnə arxasında bizə söylədi. Yəni, heç qısqanc insan deyil. Yəni, nəyi varsa onu deməyi... Orada insanlar, olur elə insan ki, çox şeylərə əldə eləyib, çox böyük uğurlara addım atıb, amma yenə də kiməsə yaxşı deməyi elə bil bacarmır ki, bacarmır da, alınmır bu adamda. Yəni, sənət elə bir şeydir ki, bu sənət, incə sənət elə bir şeydir ki, orada yaxşı, pis demək mümkün deyil. Nə qədər pis desən, elə kütlə var ki, onu başa düşüm, onu yaxşı elib təzdən gətirəcək yüksək səviyyəyə. Səviyyəyə, tam razıyam sənlə. Çox şad oldum, bu musiqiçi dostlarımı burada gördüm. Çox təşəkkür edirəm bizə. Suala cavab gəldi deyilsə, istər-istəməz hansısa bir tədbirdə olanda, toyda və yaxud da bir konsertdə filan olur ki, klarnet incə bir alətdir, bunun dəmirləri filan var. Orada purjun deyilən bir şey var, sonra iğnə deyilən bir şey var. Onlar sınanda biz məcburuq onu rezinlə bağlamağa. Rezin, pul rezinləri olur. Mələ onu deyəcəkdim ki, oldakı əski yoxmur, maşallah. Bizdə də olmasa tapırıq orada. Ay, məncə sən çox təvazökarlıq etdin. Xoş gördük, əziz dostum. Və sənə belə bir şairana sualım var. Yadına gəlirmi sənlə ilk görüş? Dil dodaq susmuşdu, gözlər danışdı. Yadına gəlirmi ilk isti öpüş? Telin üzümə dəydi, bədən danışdı. Bu sən şeirlərindəndir. Bədən danışdı, yox, bədən alışdı. 1900-cı ildə yazmışam. 1900-cı ildə, əla, lap yaxşı. Amma mənə maraqlıdır ki, bax, 1900-cı ildə yazılan şeir və bu günləri 2016-cı ildir. Sən getdiyin verilişlərə, xanım, evdə oturub baxır, yoxsa ki, yox. Bir də, bu şeir ümumiyyətlə ünvanlıdır, bax, bu şeir ünvanlıdır, yoxsa o ünvanda artıq heç kəs yaşamır? Əgər mənim 300 dənə şeirim varsa, bu adam məhdə öyle 300 ünvan var. Doğrudan. Ünvanlar onsa da fiziki olaraq göstərmək olmaz, o qəlbin dərinliyində gizlənibdir, amma yox. Şairlər tək özləri üçün yazmır, oxuyanları üçün yazır. Hərənin ürəyindən xəbər verən bir mövzusu. Mənim mən yaralı yerimdir, məsəl üçün, biri klarnet ifə eləyəndə və yaxud biri dərzi paltar tikəndə, heykəltaraş nəsə düzəldəndə, ifadan sonra, həmin əsərdən sonra ona demirlər, bu kimin üçündür, amma sözlə oynayan insana deyirlər. Bu verilişdən sonra yenə adım bədnam çıxır. Şairlər yalancı olur. Yaxşı da. Ya mən deyirəmsə, mənə inan da. Qadına deyərlər ki, sizin gözləriniz mənə xəzən yarpaqlarının nə bilim nəyin xatırlığı, adamın əti tökülər. Niyə deməzlər ki, xanım? Amma Telli xanım, sizə əgər desəyədilər ki, sizin gözləriniz mənə xəzəl yarpaqlarının ahənginim, rəngimi xatırladır. Siz bu sözləri bəyənməzsiniz bir xanım olaraq? Hər şairin bir ilham pərsi olur. Hər yaranan şeirin də bir mənbəyi mütləq olmalıdır. Məsəl üçün, mən şahidi olduğum üçün deyirəm. Misal üçün, elə bir yer olub ki, bəx oxudum, bu toyda bir gözəl qız oynatdılar. Hansısa bir... Allah rəhmət eləsin, Zəmxan müəllimə. Yəni ki, o qədər, məsəl üçün, oynamağı çox gözəl sevir. Məsəl üçün, mən də çox gözəl oynamışam. Məsəl üçün, o elə orada yaranıb. Misal üçün, hansısa kimsə gəlib bir ağ paltar geyinib, şəxsən mən özüm gözüm şahidi olub, başdan başa ağ geyinən gözəlim, belə geyimi ağ öldürər şairi.
sinem üstə çalın çarpa çəkdiyin bir sağalmaz dağ öldürər şairi. Gözəllərdir canımıza qəst edən, bizi vaxtsız ayrı salar dəstədən, qisas alar mənim kimi xəstədən, sənin kimi sağ öldürər şairi. Al yanaqlar şeyhə batmış ləçəkmiş, gör sevənlər sevdiyindən nə çəkmiş, var əndamın ətirlənmiş çiçəkmiş, əldəyməmiş tağ öldürər şairi. Dünya heçdir haq dünyası olmasa, gözəllərin safı xası olmasa, Zəlimxanın haq sevdası olmasa, devran keçər, çağ öldürər şairi. Əgər o şair o gözəlliyi, o gözəl orada görmübsə, tutaq o gözəl gəlməyənə qədər yaza bilərdim? Yox. Yox. Çünki şairim bütün xanımlara da, indi Kənan bəy, indi hər hənin fikri var. Yəni, bütün xanımlara, məsəl üçün, kimə deyirsən çox gözəlsən, qəşənsən, əlbəttə, kim sevməz ki elə bir şeyi? Amma indi onun yalancı deyib. Bir insan sənə deyir ki, sən gözəlsən, sonra sən gedən sonra deyir ki, yox aşı, nəyi gözəldir? İndi onun öz içində, demək o adam düz deyilir də, o deyir, 100 yerdən peyvənd et, 100 yerdən cala, cır öz kökü üstə cır qalacaqdır. Alçağı ucaqsan uca dağ kimi, yeri gələn kimi alçalacaqdır. Çünki içəri insanın içərisi əylidir, xayındır, xəbisdirsə, sənin üzünə belə güləcək, amma arxanca elə bil bəyəxki adam da öyle, səni görəndə belə özündən gedən. Yox, Telli xanım, mən qadınlarla kimi danışmıram onlara. Mən başa düşürəm, mən başa düşürəm, Kəman, siz nə demək istəyirsiniz? Yəni demək istəyirəm, bütün xanım, bilirəm, amma bütün xanımlar, yaxşı sözləri çox sevirlər. Demək, ürəyi o qədər bunun təmizdir ki, istəmir da ki, desin. Sual nədir? Sual qadından çıxdı. Sual ünvanlı, ünvansız şehr haqqında idi. Bəzilərində var, bəzilərində yoxdur. Var olanlarda kimsə deyil, özüməm. Hətta, necə maraqlı? Ya özüm ben, kiminsə boynuna şar atmağın nə mənası? Ünvanlı olan ama çok güzel olur. O şehir çok güzel üzərində işləyirsən, Kənan. Əslində, mənim bir qədər bilgim var, o planlardır, mən o qədər danışmayacağım. Kənan özü bəlkə başqa bir şey söyləyəcək. Drama. Drama. Elə əvvəldə mənim söylədiyim, demək, mənim arzumu yerinə yetirirsən. Bir insan əyninə bir paltar geyinəndə kənardan deməyə ehtiyac yoxdur ki, bu sənə yaraşır, yoxsa yaraşmır. O özü onsuz da bilir. Yaraşır, yoxsa yaraşmır. Məsələn, Hüseyin bu yaşdan sonra klarinetə atıb, milyonu da versələr, gəyib toylardan ağara çala bilməz. Yox, hal versələ olar. Yalan, yalan deyil. Çünki bacara bilmir onu və burada qəlb məsələsi. Nağaran ver bura. Bacarırsa. Hədəf mənim da bu gün. Yox, estağfurullah. Elə şey olar ki, ana. Baxaq, baxaq, başla. Bravo!
yorumlarınızla. Bizim tamaşaçılarımız çok güzel bilirler bizim hansı bölümümüz gelir. Demek mənim de bütün her üç konağımızam. Demek mümkün değil. Ve o kadar. Mən sizə və elə özüm də içində olmağına, mən özüm bu oyunda iştirak edirəm. Tamaşaçılarımız çox gözəl bilirlər. Mümkün deyil və o qədər adlanır bölümümüzün adı. Mən sizə 10 və yaxud 9 blitz sualı verəcəm. Sualları müdaxilə eləmək yoxdur. Sualların bir-bir heç kimə aidiyyatı yoxdur. Bir sualın dördümüzə də aidiyyatı var. Sual səslənən kimi tez, yəni düşünmürük bir saat, tam səmmiyyət baş versin də o anda da belə emosiyalarımız fışqırsın. Ya o qədər ya da mümkün deyil. Ya o qədər ya da mümkün deyil. Məncə o qədər də çətin bir bölüm deyil. Yox. Özünüzdən xoşunuz gəlir. Ol tərəfə. Ay, burada hamı özünə vurulmuşlar yığışıba, dördümüzdən. Yaxşı bir təklif gələndə sənəti atmaq düşüncəsinə heç gəlmisiniz? Ola... Ha, belə. Qazandığınız pulu evdən gizlətmisiniz? Ol təlli. Heç imkanlı bir şəxsin yanında ağlamısınız ki, ay iş yoxdur, güc yoxdur, ipoteka, nə bilim mənə. Yox, ağlamamış. Hə, elə bir şey olubmu ki, fikirləşəsiniz ki, bu sənətdə kiminsə yerini tutmuşsunuz? Yox, öz yerimdəyəm, yerimdən də məmnunam. Həyat yoldaşınızdan qorxursunuz? O qədər. Yox, yox, biraz... Mümkün deyil de olsa da korkmuyorum. Mümkün deyil korkmak. Elə olub ki yalan danışmış sonra yadınızdan çıkıp əksini danışmışsınız. Bir-birinizin arkasınca danışmışsınız. O kadar. Beləliklə, bu bölümümüz əməlli başlı səmmiyyət abavasında keçdi. Biz də davam edirik, əziz tamaşaçılar, çünki belə yaxşıdır. Hazırlaşırlar. Vav alqışlar. Təranə Əliyevə İslam Möhrəliyev. Səhnəciyə hazırdılar. Hadisələr isə necə baş verir? Beləliklə, əziz dostlarımız, hadisələr restoranda baş verir. Təranə ilə Kənan restoranda yemək gəliblər və İslam bu restoranda ofisiantdır. Həmin restoranda isə eyni zamanda həm Telli, həm də Hüseyin. Beləliklə, sən zarafat elə. Allah bağışlasın, arxam istədim. Yalla bağışlasın. Necə də romantik restorandır. Hələ o cüddiyə bax. Cüddi kimdir? Orada oturublar, bax, bax. Görürsən? Cüddi törə, bacı qardaşdırlar deyəsən. Qonşudur. Amma çox romantik oturublar, hə? Gəl, baxın. Bizim kimi? Oğlan elə bir kreditə borcu var idi, axırıncı ayda verib qeyd edirlər. Eybi yoxdur. Biz də birinci aya qeyd edirik. Deməli belə. İnşallah. Hələ ki, ikimizi ofisiant yaxınlaşmıyor. Dolma verirlər burada. Bunlar istəyirlər. Qurbana, belə şeylərə mənim ətim tökülür, belə şeylərə. Vəsf elə, məni şair. Vəsf elə. Mənlə sən? Elə də. Evdə bilirlər belə sən. Vəsf elə. Onlar elə bilsin ki, biz romantikliyik. Elə də vəsf elə, qədər. Vəsb elə mənə şiirdir, şiirdir, qaldır məni göylərə, qaldır, qaldır, sonra bir şiirdir, çıxma
məni yerə. Dedin imkan ver də, deyim də çıx məni. Bir şeirdir. Bir iki misra şeirdir. Vur məni qayalara, daşlara. Məhz belə məni şair. Sən gülləşmək istəyirsən, ne mən belə başa düşdüm? Şeir istəmirsən. Məhz belə də. Əlim yandı ya, bəs. Bir qaldı. Toyuq pişir tavada. Sen qaldı. Romantik var havada. Məndən incimə quzum, çox vurmuşsan pamada. Düşünmə də deyək. Allah işimi elə pərt eləməz. Salam, hello. Excuse me, boss. Xoş gəlmişsiniz, boss. Üzür istəyirəm, boss. Bizim restoranımıza təşrif buyurmuşuz. Biz üçün böyük şərəfdir. Çox gözəl akustikası var restoranımızın. Çox gözəl musiqiçilərimiz var. Çox mehriban personalımız var. Çox yaxşı yeməklərimiz var. Bir iki müştərini çıxmaq şərti ilə səviyyəli qonaqlarımız da var, müştərilərimiz var. Sizdə tormuz var. Bizdə tormuz var. Müdür işdən çıxartdı. Çox tormuz adam idi. Nə sifariş verirdin? Yarım saatdan sonra gəlib deyirdi ki, xanım, nə sifariş edirsiniz? Çox tormuz adam idi, işdən çıxartdılar. Söndürən yerin yoxdur sənin, bir deyən görə. Bir dəqiqə, biz çox sevinirik ki, siz həmin o tormazı işdən çıxartmışsınız. İndi biz menyu istəyirik, zəhmət olmasa bizə menyu gətirin. Yəni, üzr istəyirəm, bu müştərilər sizdən qabağa gəlir, bacı, bir dənə deyim olaraq gələm. Yəni, üzr istəyirəm. Bu müdürdür burada. Qədir, mən bayaqdan sizə baxıram. Görürəm, belə xitri-xitri baxıram, yiyib-çib qaçmaq istəyirsiniz, ha. Sən qaçdın. Sən məsələn qaçdın. Ama mən qaçdımı burada da zalog kimi necə istəyirsiniz? Ama mən da onu deyirəm. Mən bunu tutacağım, bu qaça bilməyəcək. Basacağım bunu mətbəqə, 120-dən çox boş qab var, yuduzduracağım. Yusun da. Şivabranı verəcəm, əlinə polluğa təmizlətdirəcəm. Hörümçəyin torun təmizlətdirəcəm. Bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Bəlkə bir kamaz daş da tökdüyüm mətbəqin içində əlavə edirəm, mətbəqdə kişiyəm. Bax, sən 5 dəqiqə vaxt verirəm. Daha üçün, yün üçün pıl həldir. Çeyriyün gəlib götürəcəm. Narahat olma, narahat olma. Sən onları yola ver. Salam, xoş gəlmişsiniz. Excuse me, boss. Üzr istəyirəm. Onları bayaq demirsən, təkrardır. Bu, YouTube-dan baxmışıq. Sən orijinalın başına görə nə deyirsən? Çox gözəl restoranımızın akustikası var, gözəl musiqiçilərimiz var, dadlı yeməklərimiz var, çox mehriban personalımız var. Daha ürəyimiz nə istəyir, hamısından var. Buyurun, nə buyurursunuz? Sizdə tormuz var? Var tormuz, müdür işdən çıxardı. Mənə elə gəlir ki, onu işdən çıxartmayıblar. O hələ də sizdə işləyir. Bayaqdan düz deyir, təkrar elədin də sən. Sən dediyin tormuz Ruçnoy tormuzdur. Birini çıxadıblar, biri qalıb. Düz deyirsən, biri qalıb. Salam, xoş gəlmişsiniz. Excuse me, boss. Üzr istəyirəm, bizim restoranımızda düz deyə, bizim restoranda bütün ofisiant daha belədir, tormuzdur. Çünki bizim restoranımızın adı daha Tormuz Hüseyindir. Müdürümüzün də adı Hüseyindir. Özürə götürmə Hüseyin. Üzr istəyirəm, Hüseyindir qərdəşin adı. Bağışlayıq, tamam. Müdürümüzün də adı Hüseyindir. Bəlkə tanıyarsa, hərdən klarinet də çalır. Aycan, buyurun. Yox, bilirsiniz necədir? Bizə menyu lazım, sən başa sal da. Başa sal da, bir söz denəndə vurma ama, vurma. Bilirəm ki, sənin vuran əlin yoxdur. Sözdən də başa salma, bilirəm ki, sən bayaqdan işə danışırsan. Suğra, imkan ver, sual vermirsən, deyən danışım da. Bir şey elə də. Mənim beynimi çöndərməyin, xanıma başa salginə, mənim üstümə nəricət eləməsin. Ay xanım, mənim beynimi çöndərməyin. Bax, bu deyə gedərəm, toyuq əvəzinə sıçanı doğrayıb gətirib qoyaram qabağımıza. Ne? Necə? Bu nə danışır? Burada təriflədin restoran. Bu nə danışır? Başın xarabdır səni. Sən denə də, bir-iki ağız şehir denə, qoyaqlı gəlsin başına. Qardaşım, bir dəqiqə, mən şehirlə qorxusursunuz. Şehir, bilirsən ki, şehir. Atam qəbri, iki kuplet şehir deyərəmsə, anadan olmağınıza peşmə olarsınız. Həyat! Sən mənə belə yorma. Mən dəcəl uşaq deyiləm. Bura niyə gəldi? Vırıb, vırıb, sən də vurma. Mən insanam, dağ deyiləm. Mən slivicini yağ deyiləm. Mən bitoyəm, çatdaq deyiləm. Mən qartaram. Qaşqaldaq deyiləm. Bravo! Bravo, Bəxtiyar, bravo! Bravo, eşq olsun sizə ofisiant. Mən şehir xəstəsiyəm. Xəstə mənə gəlmişsin, elə buyla yox. Vəsfələ mənə ofisiant, vəsfələ. Bir şehirdir, qaldır məni göylərə. Baba, gəl otur burada, narahat olmayın, mən sizi toyuq gətirərəm, oturun, oturun. Vəsfələ mənə ofisiant. Hə, git toyuq gətə, oturun elə burada. Vəsfələ mənə ofisiant. Apar, at məni çaylara, üzə-üzə gedim deyim qayalara. Vəsfələ mənə ofisiant, vəsfələ. Təbiyyət nazımla oynayır mənim. Ulaq bir yanımda, çay bir yanımda. Əla odur ki, əla restorandır.
Eşidirsən məni təkər. Aha. Ayrılığım səni sökər. Aha. Kənan dərin bir ah çəkər. Unudaram səni gülüm. Dava ya uçdun şəngülüm. Get. Aha. Yaxşı. Sən bir dənə də yaxşısa fikirləş. Atam. Biraz da yaxşı fikirləş, mən indi gələcəm. Biraz da yaxşı fikirləş, indi gələcəm. Yaxşı, yatam. İndi dəqiqləşdir mənə nə deyəcəksən, indi gələm. Qardaş, bizə kompot gəlir. Bir dəqiqə, üzr istəyirəm, bir dəqiqə. Qardaş, indi gətirəcəm, siz bayaqdan yiyib içirsiniz pulu vermişsən, hər dəfə bizim restorana gəlirsən, bir dənə xanımla, onun şotuna yiyib çıxıb gəlirsən. Heç olmasa görürsən, görürsən, bunun pulu yoxdur, bir bax da kaşlokuna, gör pul var, sonra gəl, dala. Pulu yoxdur, boynundakına batıb verib gedəcəyik də. Verəcəksən boynundakı. Hə, 100%. Boyun olursan, bəli. Boynundakına, yaxşı. Atam, bana mən sənə 5 dəqiqə vaxt verirəm. Dosta zəng eləyə də bilərsən, şotu gətirsin. Bax, 5 dəqiqədən sonra gəlirəm. Sən adına, Şəngülüm nə qaldı qardaşım? Şəngülüm, atam, Şəngülüm, üzə deyən. Şəngülüm, çox gətir də. Gətirəcəm. Üzü istəyirəm, salam, excuse me boss, üzü istəyirəm boss. Nə buyurursunuz, çox gözəl. Bu havası var restoranımızın. Qolları demirsən. Ay qardaş, biz sizdən menyu istədik, menyu. Menyu, problem yox, nə qışqırırsan, bu da menyu. Bu içkilərdir, bu da isti yeməklər. Ay can, nə istəyirsən? Xalot mu istəyirəm? Xalot mu buyur? Qarətin görsən. Bu daha xalot mu? Qarətin görsən. Bir dəqiqə, bu nədir? Xiyar, səndən də öləmə, burada yazılır. Xiyar, çeşnik. Qardaş, bir az tez elə, hər dəfə müştərinin qabağında köynəyimi qaldırıram, qardıma soyuq olur. Bir dəqiqə saxla. Bir dəqiqə saxla, ofisan, sən bizi dolamısan, başa düşmürəm. Boca ağ oldu, mən buna dözə bilmərəm. Nədir sən yanımdakini dilsiz, ağızsız, ürəksiz, ciyərsiz görmürsən, başa düşmədim. Başa düşmədim. O, səndən evlənmə olar, adamı cırarsan. Bir gün mənsiz darxarsan. Bir gün mənsiz darxarsan. Əl atarsan telefona, zəng vurub çağırarsan, qışqırıb bağırarsan, içib-içib dəm olarsan, böyəğan çağırarsan. Soracaq deniyə etdin xəyanət. Ay can, ay can. Deniyə eşqinə bir vəfa çıxdı. O sənə sevgisin verib əmanət. Sən isə utanmaz bir həya çıxdı. Siz evli olmayın. Ayaqqablarını soyunub, belinə çıxdı. Taxtıyıb, taxtıyıb, qılıncın taxtı. İndi də görüb. Haran ağrıyır, Fazil? Fazil? Nə gəlim o? Fazil kimdir? Qarışdırdı mı? Fazil kimdir? Bu şotu verəcəksiniz, verməyəcəksiniz. Mən dəyib bilim, mən bilim bu şotu verəcəksiniz. Qoy Allahım! Mən bilim bu şotu verəcəksiniz. Qoy Allahım! Mən məsəm nə körmüyüm? Sən kimsən? Mən belə, mən özüm bilim. Şotu verirsiniz, verin, vermirsiniz. Mən beynimi xarab eləməyin, hə? Qoy maraqlı olsun, qalış. Mən bura gəlmək istəyirəm. Hə, şotu verin, hə? Mən beynimi xarab eləməyin. Mən beynimi xarab eləməyin. Sən keç mətbəxə. Sən yer get mətbəxdə indi yiyib. Sütürüm bunu bura bilsin. Nə yiyorum? Kənan əməm, gəl bura. Buyur, buyur, buyur. Bravo! Səran Əliyevə, İslam Əyrəliyev, Belli, Məqbusi, uşaqlar, əmşəki kimi həşəratsız, həşəratsız, həşəratsız. Biz də davam eləyirik, alqışlar. Thank you.
Təşəkkürlər. Sağ olun. Sən indi elə bir an gəlib çatdı ki, sən imtihana çəkilirsən. Nə olsun? Demək, burada sənə suallar veriləcək. 4-5 sual. Sən yalan detektoruna kürsümüz var, ona əyləşəcəksən. Sənin müəyyən qurğularına bağlayacaqlar. Sən yalan danışdığın təqdir, sən yaşamışsan. İnanın ki, mən düz danışacağam. Hə? Bak, bütün suallarında bilavasitə bugünkü qonaqlara aidiyyatı var. Həm Telli xanıma, həm də Kənan əmənə. İnan ki, mən düz danışacağım. Tam düz danışacağım. Tam düz danışacağım. Düşünməyəcəksən ki, birdən inciyərlər. Birdən... Onda əziz tamaşaçılarımız cəsarətli bir addımlarla yalan olmasın. Hüseyin, səncə Telli sözü üzə deyən adamı yola verəndir? Yo, Telli'de o xüsusiyyət var. Telli sözü üzə deyəndir. Aha, qəbul eləyək? Bəli, qəbul eləyək. Gəlin, baxa. Gerçək! Vav! Biz davam edirik. Sen! Bəli. Sen Telli'yə sənətçi kimi baxırsan, yoxsa deyib gülən pozitiv bir xanım kimi? Mən Telliyə deyib gülən pozitiv bir xanım kimi baxıram çox vaxt. Çox vaxt. Yəni, həm sən də sənətçidir, amma ki, mən Tellini görəndə, yəni ki, sənət yaddan çıxır, ancaq deyib gülməkdən söhbət çıxır. Bir yaxı siz özünüz gördünüz, yəni ki, bir yaxı ki, bir tamaşada ancaq gülürdü, danışırdı. O barədə çox pozitiv insandı. Əla, gəlin baxaq. Yəni, sən tam sənmisən. Sən, səncə, Telli yaxşı şeir deyir, yoxsa daha yaxşı sazda ifa eləyir? Telli yaxşı şeir deyir. Mhm. Bəli. Bu mənim, yəni ki, əgər məndən gerçək olduğunu söyləyirsə, yəni Telli gözəl şeir deyir. Yəni, saz ifaçılığı başqadır, onu da bacarır. Mən görmüşəm bir-iki dəfə oturanda reklam arası sazı. Amma ki, bilirsiniz, əgər o ondan yaxşıdırsa, deməli, şeiriyyatı hər adam deyə bilmir. Onu şeiri deməyə üçün mən sazı öyrənə bilərəm. Yəni, gedib saz dərslərinə, amma şeiri deməyə onu hiss eləmək lazımdır. Gəlin, baxaq. Əyləşməzdən öncə söylərdi ki, mən halımdan məmnunam. Mən sizə bir söz deyim, çox var elə insanlar var ki, o musiqiçilərin də arasında var ki, musiqiçi dostlarım bilir, mən sözü üzə deyən adamam. Hə, bilirəm. Mən rəhmətli atam belə olur. Yəni, gerçəyi hər dəfə söylüyürəm. Yəni, çox adam ona görə mənə düşmən də olur, yəni ki, çox adam gerçəyi sevmir axı. Hüseyn, səncə Kənan yaxşı aktördür, yoxsa rejissör? Kənan, biz Kənanı rejissor kimi tanıyırıq. Aha. Hətta mən o vaxtı yaşım çox, yəni Kənan məndən yaşda biraz böyüdür. 40 yaşımdır. 84-dən mən. 40 yaşımdır. Görürsünüz, 8 yaş məndən böyüdür Kənan, maşallah. Kənan mənim üçün hər tərəfli insandır. O həm yaxşı ailə başçısıdır, həm yaxşı kişi qeyrətli bir oğlandır. Bilirsiniz ki, elə insanlar bu dəqiqə çox azdır təşkil eləyir. Kənan yaxşı rejissordur. Yaxşı rejissordur. Tərif Allaha məxsusdur təbii ki. Amma ki, bəndələri də tərifləmək lazım, çünki onu gözəl Allahımız yaradıb. Kənan yaxşı rejissordur. Gəlin, baxaq. Gerçək! Vav, hələ ki, çox yaxşı gedir bizim balaca imtihanımız. Və növbəti sualımız, sen tam səmimin. Səncə Kənan doğrudan özündən razı və lovğa bir adamdır, yoxsa yox? Kənardan elə görsənir. Aha. Onu özü qədər biz heç birimiz bilə bilmərik. Mən dünən bir status yazmışdım, məni qədər tanıya bilməzsiniz. Əlbəttə. Kənardan lovğa görsənir, təbii ki, bunu hamımız deyə bilərik. Amma gəlib insanla görüşəndə, söhbət eləyəndə tam başqa cür görsənir. Amma mən bu cavaba
məcburam deyim ki, lovğadır. Çünki kənarda elə görsənir. Anladım. Əla, gəlin baxaq. İçindən gəldi, söylədi və biz davam edirik, çünki belə yaxşıdır. Saçlarını bəyəndiniz? Çox dəyişdim, hə? Elə buna görə, bütün bu dəyişikliklərə görə rəngi dəyişdi, ruhu dəyişdi, hər şey dəyişdi. Səkinə, sənə çox təşəkkürlərim var burdan, əziz dostum. Və makyajla girərdim olduğu kimi Vinyera'ya. Qonaqlarımızı bir də alqışlarınızla gəlin dəvət eləyik. Siz mənə kömək eləyin, alqışlar səsləndirin ki, onlar gəlsinlər mərkəzə. Gəlin zəhmət olmasa mərkəzə. Chico'dan, sponsorumuzdan hədiyələrimiz var. Buyur sənə, buyurun sizə, buyurun sənə. Və bu çiçəklərin hər birini tamaşaçılarıma. Və təbii ki, qonaqlara ortadakı verdim. Sənə, bu, sənə, bu da sənə. Bir səhələlik edə evə, çünki belə yaxşıdır.